Aziz hemvetenler, müzeffer Azerbaycan ordusu döyüş meydanında yeni galibiyetler kazanır. Bu galibiyetler her bir Azerbaycan vatandaşını sevindirir. 30 ile yakın torpaqlarımızı işgal altında saklayan düşman döyüş meydanında Azerbaycan ordusunun gücünü görür. Biz öz torpağımızda vuruşuruq, öz torpağımızı koruyuruq ve işgalçıları bundan sonra da öz torpaqlarımızdan qovacağıq. Halkımız döyüş meydanından, cephe bölgesinden səbirsizliklə yeni haberler gözləyir. Mən çox şadam və mən xoşbəxt adamam ki, bu şad haberleri Azərbaycan xalqına çatdırıram. Hər bir kəndin, hər bir şəhərin, hər bir strateji yüksəkliyin işğalçılardan azad edilməsi böyük peşəkarlıq, cəsarət, rəşadət, qəhrəmanlıq tələb edir. Bizim hərbiçilərimiz şəhid olurlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz həmişə bizim qəlbimizdə yaşayacaq. Bizim hərbiçilərimiz döyüş meydanında yaralanırlar. Allah bütün yaralı hərbiçilərimizə şəfa versin. Eyni zamanda mənfur düşmən bizim yaşayış məntəqələrimizi daima ateşə tutur. Hər gün cəbhə boyu şəhərlərimiz, kəndlərimiz mənfur düşmənin ateşinə məruz qalır. Ən çox bu namərd ateşə məruz qalan Tərtər rayonudur. Eyni zamanda Ağdam, Goranboy, Ağcabədi, Bərdə, digər şəhər və rayonlarımız düşmən tərəfindən ateşə tutulur. Gəncə şəhərinə namərd zərbələr nəticəsində dinç əhali həlak olur. Uşaqlar, qadınlar, qocalar, düşmən üçün bu fərq yoxdur. Belə bir fərq onlar üçün mövcud deyil. Onlar döyüş meydanında məğlubiyyətə uğrayır. Azərbaycan ordusu qarşısında duruş gətirə bilmir və bizi durdurmaq üçün, bizə zərbə vurmaq üçün mülki əhaliyə qarşı cinayət törədir. Bütün dünyanın gözü qarşısında və bütün dünya görür ki, hansı mənfur, vəhşi düşməndən Azərbaycan öz doğma torpaqlarını azad edir. 30 il ərzində bizim torpaqlarımızda oturub bizə meydan oxumağa çalışırdı. 30 il ərzində bizim torpaqlarımızı istismar edirdi. Bizim təbii resurslarımızı istismar edirdi. Oğurluq, talançılıq bunların hislətidir. Dağılmış kəndlərin, şəhərlərin vəziyyətinə baxmaq kifayətdir ki, hər kəs görsün ki, bizim qarşımızda hansı vəhşilər dayanıb. Bir dənə də işğal edilmiş torpaqlarda, artıq azad edilmiş torpaqlarda salamat bina qalmayıb. Bütün binalar sökülüb, talan edilib. Tarixi abidələrimiz, məscidlərimiz, qəbirlərimiz dağıdılıb, talan edilib, təhkir edilibdir. Və onlar hesab edirdilər ki, Azərbaycan xalqı bu vəziyyətlə barışacaq. Onlar hesab edirdilər ki, bu torpaqları əbədi işğal altında saxlayacaqlar. Bizim şəhərlərimizin adlarını dəyişdiriblər. Rayonlarımızın sərhədlərini dəyişdiriblər. Kəndlərimizin adlarını dəyişdiriblər. Bizim torpaqlarımızı erməniləşdirmək istəyiblər. Amma buna nail ola bilmədilər. Azərbaycan xalqının iradəsini qıra bilmədilər. Öz doğma, dədə-baba torpaqlarını görməyən, işğaldan sonra dünyaya göz açan hər bir azərbaycanlı bir arzu ilə yaşayıb ki, doğma, dədə-baba torpaqlarına qayıtsın. Biz bunu Cocuq Mərcanlının timsalında gördük. İşğaldan sonra doğulmuş gənclər, onların hər biri Cocuq Mərcanlıya qayıtmaq arzusu ilə yaşayıb və qayıdıbdır. Və əminəm ki, bugün işğalçılardan azad edilmiş bütün torpaqlara Azərbaycan vətəndaşları qayıdacaqlar, o torpaqlarda yaşayacaqlar. Sülh, əminəmanlıq şəraitində
yine de grup yaratacaklar. Nece ki vaktiyle bütün bizim işgal edilmiş torpaklarımızda Azerbaycan halkının medeni irsi yaratılıptır.